Terter'de törödülmüş cinayet, devlet seviyesinde, devlet yüksek rütbeliler tarafından hayata geçirilmiş Azerbaycan əskerine karşı ağır cinayettir. Tərtər cinayeti xarici kəşfiyyat orqanlarının Azərbaycanda yüksək vəzifə tutmuş şəxslərin əli ilə həyata keçirilib. Bu sözleri Kanal 13-ə müsahibəsi zamanı daxili qoşunların keçmiş komandanı Fəhmin Hacıyev deyib. Keçmiş komandan mövcud siyasi hakimiyyətin dəyişməyəcəyi təqdirdə tərtər cinayetlerinin də tam açılmayacağını bildirib. Bu mərhələdə cinayetin açılması üçün aşağı təbəqədən olan zabitlər qurban veriləcək. Ancaq həbslərin generallara qədər çıxacağına inanmıyor. Deyə Fəhmin Hacıyev əlavə edib. Bu cinayet cəzasız qalmamalıdır və qalmayacaq. Amma bu hakimiyyətin dövründə bu cinayetə axıra kimi asılacağına da inanmıram. Çünki cinayetin törədilməsində siyasi hakimiyyətin ən yüksək səviyyəsində məlumatsız olacaqlar qənaətində deyiləm. Tərtər hadisələri ictimai nəzarətdən kənarda olmamalıdır və bu cinayet açılana qədər bu hakimiyyətdən hər gün tələb olunmadır. Amma yenə deyirəm, bu və buna bənzər bütün cinayetlerin açılması üçün bu hakimiyyət siyasi cəhətdən, hakimiyyətdən getməlidir. Yeni siyasi hakimiyyət formalaşmalıdır ki, bu ölkəyə qarşı xarici kəşfiyyat orqanları vasitəsilə, kömək ilə törədilmiş bütün cinayetlerin məsuliyyət şəxsləri açılsın və müəyyənləşdirilsin ki, bu ölkədə xarici kəşfiyyat vasitəsi Azərbaycan xalqına, ordusuna qarşı törədilmiş vəhşiliklərin arxasında kimlər necə dayanıblar. Hesab edirəm ki, tərtər cinayetleri xarici kəşfiyyat orqanlarının Azərbaycanda yüksək vəzifə tutmuş şəxslərin əli ilə həyata keçirilmiş bir cinayetdir. Antimilli, anti-Azərbaycan, anti-ordu cinayetidir. Və bu cinayetin indiki mərhələdə araşdırılmasından çox da böyük uzağa gedilməyəcək. Bir neçə dəfə qurban verilə bilərdi, o sıravilər, kapitanlar, polkovniklər, polkovniklər. Amma generallara qədər çatacağını ən yüksək səviyyədə, yəni ölkənin birinci şəxsi ilə görüşə bilən və cinayətdə əl olmuş şəxslərin bu cinayətdə açılıb, onların cinayətləri açılıb məsələyə cəlb olacağını mən inanmıram. Hansı ki, hesab edirəm ki, o şəxslər orada vardır. Çünki ola bilməz ki, orduda bu cür vəhşiliklər həyata keçirilsin, bu cür qansızlıq həyata keçirilsin. Bundan Müdafiə Nazirinin, Təhlükəsizlik Nazirinin, Baş Prokurorun, prokuror müavinlərinin xəbəri olmasın. Baş qərargah rəisinin, rəis müavinlərinin, qərargah rəis müavinlərinin xəbəri olmamış deyildir. Onlar bu hadisədən ən azından xəbərdardılar. Xəbərdar olub tədbir görmədilər. Yəni ən azından ona görə məsuliyyət daşımalıdır və cinayətdə törətdikləri cinayətə görə Azərbaycan xalqı qarşısında, Azərbaycan dövlətinin hüquqi qanunları qarşısında cavab verməlidir. Bu təmənnaz, bu bir dəfəlik belədir. Bunun haqqında başqa cür düşünməyə, başqa cür tələblər qoymağa mənim nə iradəm, nə düşüncəm vardır. Hesab edirəm ki, bu belədir.